Rusiya Milli Qvardiyasını son zamanlar onlarla hərbiçi tərk edib. Məlumatı Kommersant qəzeti yayıb. Məlumata görə Milli Qvardiyanı tərk edənlərin əksəriyyəti Qvardiyanın sabiq rəis müavini General-Leytenant Sergey Mileykoya yaxın şəxslərdir. Qəzet hazırda həbsdə olan Mileykonun cinayət işi ilə bağlı təhqiqatı İstintaq Komitəsinin tez bir zamanda bitirməyə çalışdığını yazıb. Səbəb isə mayın 10-da Mileykonun cinayət məsuliyyətinə cəlb edilməsi müddətinin başa çatmasıdır. Mileykonun karyerasının daha çox Milli Qvardiya rəhbərinin keçmiş birinci müavini Dağıstanın hazırki rəhbəri Sergey Məlikovla bağlı olduğu bildirilir. Məlikov Milli Qvardiyada son illər kadr siyasetini müəyyənləşdirən əsas şəxs olub. Bunun sayəsində Məlikov əsas rəhbər vəzifəyə onunla Şimali Qafqazda çalışanları gətirə bilib. Məhz Məlikovla yaxınlığına görə son bir ay ərzində Qvardiyanı 9 general tərk edib. Onlardan bəziləri təqaüd, bir qismi isə Qvardiyada aparılan yenidən təşkilatlanma adı altında istefaya göndəriliblər. İstefaya göndərilənlərin bundan sonra da Məlikovla çalışacağı gözlənilir. Bu siyahıda yer alan generallardan Sergey Çençikin Dağıstanda Məlikova hərbi məsələlər üzrə müavin gətirilməsinə cəhd olunsa da Kreml buna icazə verməyib. Lakin Məlikov general-mayor Boris Qonçovu Xəzər donanmasının mənzil qərargahının yerləşdiyi Dağıstanın ikinci böyük şəhərinin rəhbəri edə bilib. Qeyd edək ki, Milli Qvardiya 2016-cı ildə yaradılıb. Bəzi mətbuat orqanları bu hərbi birliyin şəxsən Putin hakimiyyətinin qorunması üçün yaradıldığını iddia edir. Əslən ləzgi olan Məlikov 2020-ci ilin oktyabrında Dağıstana rəhbər təyin edilib. Onun Milli Qvardiyadan çıxarılmasından az sonra isə Məlikovun kadrı sayılan Mileyko mənimsəmə faktı ilə həbs edilib.